Salamlar. Gəlin sizlə evaluator versus polish notation adlı bir dənə məsələyə baxaq. Bu məsələdə əslində şərti çox sadədir. Sadəcə olaraq bizə belə deyək, array formasında riyazi bir ifadə verir və bizdən istənilən odur ki, həmin biz riyazi ifadənin nəticəsini hesablayıb yazaq sadəcə olaraq bu riyazi ifadə normal bildiyimiz qaydada verilmir bizə. Onun əvəzində reverse polish notation deyilən bir qaydada verilir. Gəlin əvvəlcə reverse polish notation nədir, onu başa düşməyə çalışaq. Daha sonra isə baxaq görək ümumiyyətlə bunu proqram olmadan belə, yəni özümüz bu məsələni necə həll edə bilərik. Sonra keçəyik onun kodunu yazmağa. Deməli bizim dedə-babadan öyrəndiyimiz üsul, məsəl üçün 2 ədədi toplamaq istəyirsə, bucür yazırıq. Yəni ədədləri yazırıq və onların arasında isə toplama işarəsini yazırıq. Yəni vurma da ola bilər, bölmə də ola bilər, nə istəsə ola bilər. Sadəcə bu həmişə ədədlərin arasında yaranır, ə, arasında olur. Yəni ki, operator operandların içində olur. Bu notationa həm də infix deyillər. Yəni, bu bunların içində olduğu üçün, arasında olduğu üçün buna infix notation deyillər. Bu dədəbabadan bildiyimiz isuldu. Bunun başqa bir versiyası isə var prefix notation Prefix notationda isə operator həmşə operandlardan əvvəl gəlir. Yəni 5 + 3 demək istəyirsə, onda yazırıq ki, + 5 3. Buna həm də Polish notation deyirlər bu prefix notationa. Çünki bu hansısa polşalı mantiqçimi, riyazçı mı nəsə həmin adam çıxardıb bu şeyi. Ona görə buna həm də Polish notation deyirlər. Bunun tərs versiyası isə postfix notationda təxmin etdiyiniz kimi burada da ə, operator operandlardan sonra gəlir. Buna da deyirlər postfix notation. Infix arasında prefix əvvəl, postfix sonra. Postfixdə həm də əvvəlkinin tərsi olduğu üçün postfixə həm də reverse polish notation deyirlər. Bu polishdir. Bu da onun reverse-üdür. Okay. Yəni biz bizə ə, Bizdən istənilən ə, odur ki, bizə reverse polish notationda, yəni bu halda bir dənə riyazi ifadə veriləcək və biz onu hesablayıb nəticəsini qaytarmalıyıq. Ə, gəlin bir-iki dənə nümunəyə baxaq. Məsələn, burada verilib bizə 2 1 + 3 vur. Bunun açıqlaması nədir burada? Nə, 2 ilə 1-i toplamalıyıq, çünki dedi ki, məsəl üçün burada toplama işarəsi var. Toplama işarəsi özündən əvvəlki, yəni ədədlərə şamil olunur da, burada toplama postfix notationda, yəni bu reverse polish notationda. Deməli 2 + 1-i tapırıq, 3, onu da vuracağıq 3-ə eləyəcək nəticə 9. Məsəl üçün bizə bu halda verəcək array kimi, input array kimi verəcək. Biz onun nəticəsini integer kimi geri qaytarmalıyıq. Belə. Gəl əvvəlcə baxaq görək Bunu ümumiyyətlə belə bir notation görəndə bunu gözlə necə hesablamalıyıq? Yəni ümumiyyətlə kod olmadan necə hesablayacağıq? Sonra keçəcək kodunu yazaq onu. Deməli, postfix notation olayı budur ki, hər dəfə biz hansısa bir əməliyyatı görəndə toplama, vurma, çıxma, bölmə fərqi yoxdur. Həmişə ondan əvvəlki 2 dənə ədədə baxırıq. Və bu operation-ı Bu iki dənə ədədə tətbiq eləyirik. Yəni bu əməllərlədirsə toplamadır, vurmadır, nətcəsə bunu özündə əvvəlki 2 dənə ədədə tətbiq eləyirik. Yəni bu ona deməkdir, məsələn 5-i gördüm. OK, sonra 3-ü də gördüm. Sonra toplamanı görəndə deyirəm ki, bundan əvvəl 5dən 3 gəlmişdi. 5-in stdin-i 3 gəlirəm. Bu qədər. Daha qəliz nümunəyə baxsaq, gəlin məsələn burada belə bir nümunəmiz var. Bu biraz daha gəlizdə başa düşmək üçün yəqin bunu normal öz bildiyimiz ifadəyə çevirməyə çalışacağıq. Yəni burada e, məsələ nədir? E, nə vaxtsa e, operator görəndə ondan əvvəlki 2 dənə ədədə baxacağıq ki, bu operatoru ondan əvvəlki 2 dənə ədədə apply eləyə. Bunu bunu əgər çevirsək, dedəbabadan bildiyimiz infix notationa, hətta mötərizələrlə çevirsək daha başa düşünə biləcəyik. Belə çevirərik. Deməli gəlin baxaq burda. 1 var, 2 var, 3 var üstəgəl işarəsi var. Üstəgəl işarəsi varsa bu nə deməkdir? Deməli biz 2 ilə 3-ü toplaymalıyıq. Özündən əvvəlki 2-dən şey toplaymalıyıq. Yəni bu binary operatordə bunun 2 dənə şeyə apply olunmur bu. Bunu yazsaq 1 olacaq. 1. Gəlin bu çıxardıqca, yəni bunları hesabladıqca mötərizəni çıxdıracağıq. 2 + 3. Sonra yana qaldı 4, 5, vurma işarəsi, vurma işarəsi, üstəgəl Bunu elədik. Gəlin baxaq, burada 4 var, burada 5 var, sonra vurma işarəsi var. 4 5 vurma işarəsinə deməkdir. O deməkdir ki, 4-ü 5-ə vurmalıyıq. Deməli yazaq bura 1 2 ^ 3 sonra 4 * 5 sonra bunu bağladıq dəyəmdərzən yəni, üçün aldıq. Qaldı nə? Vurma, bir də üstəgəl. Deməli deyirik ki nə vaxt ki vurma, yəni nə vaxt ki cəhransı bir əməliyyatı görürük, toplama, çıxma, vurma və ya bölmə, onda onu özündən əvvəlki 2 dənə ədədə apply eləyirik. Bunu hara apply eləyəcəm? Bir dənə bura apply eləyəcəm. Bax bu hissəyə, bir də bu hissəyə. Ə daha qısa yazsaq bunu, deməli bu nə deməkdir? 1 2-nə çatdı 5 elədi. 4-ü 5-ə vurduq 20 elədi. Burada vurma işarəsi var. Burada da + işarəsi var. Buna yasal nə olacaq? 1. Buna deməkdir vurma işarəsi. Özündən əvvəlnə gəlir burada 5 və 20. 5-i 20-yə vururuq. Və burada da bir dənə + işarəsi olur. Əməli 5-i 20-yə vurduqda nəçə eləyir? 100. Burada da bir dənə 1 var. Burada da + işarəsi var. + ilə deməkdir. O deməkdir ki 100-ün üstünə 1 gələcək və nəticə 101 alınacaq belə. Eee, yəni belə. Burda məsələ nə oldu deməli, nə vaxt ki hər hansı bir əməliyyatı görürük, onu başlayırıq görən kimi başlayırıq onu həll etməyə. Məsəl üçün burada 200 çıx istəyirəcəyi həll elədi. Sonra 2 * 4 * 5-i həll elədi. Sonra bu vurma işarəsi nə oldu? 4 * 5-in nəticəsinə 2^3-ün nəticəsinə apply olundu. Ondan sonra 5 ilə 2-ni burada alındı bizdə bunların nəticəsindən bu vurma işarəsi də 5-i 2-yə vurduq 100. Nəhərdə qaldı 1 ilə 100, bir dənə plus qaldı və sair. Bunları da toplayanda 101 elədi. Bu qədər sadə. Mən düşünürəm ki, bunu başa düşməyə o qədər də çətin deyil. Bir dəfə sadəcə öz özünüz bunun zərindən keçin. Bəs bunu, bəs. Bunu biz e, kodunu yazmaq istəsək nə yəni edəcəyik? Yəni bunu ümumiyyətlə burdan təmizləyə görə kodda bunu necə həll edə bilərik? E, əslində adi yəni bunu qələmlə necə ediriksə, kodda da eyni şeyi apply etməyə çalışacağıq. E, deməli, nə edirik biz? E, deyək ki, nəsə for loop yazmışıq özümüz üçün. For loop başlayır burada davam etməyə. Burda gəldik. Hələ ki əməliyyat görməmişik. Burda da gəldik. Burda da gəldik. Burda əməliyyat görəndə nə edirik? Tez bunları bura apply eləyirik. Buna oldu. Burda 5 oldu bunlar indi. Onları topladım. Sonra davam edəcəm. 4, 5 əməliyyat gördüm. Deməli bundan əvvəl nə var? Ki? 4 5. Bunu apply eləməliyəm bura. Nöldü. Burda 20 oldu. Sonra keçəcəm burada vurma xətrasını görəcəm. Vurma xətrasında məktub bu 20 var, bir də 5 var. Bunları apply eləyəcəyonu. 20 ilə 5-in hasilı bizdə elədi 100. Bu vurma xətrası da öz işini danca getdi. Burada qaldı toplama. Toplamanı da hələ apply edirik 100-ə və 1-ə. Axırda nə qalır bizdə? Harda qalır bir dənə 101. Belə. Bunu eləmək üçün isə bizə ə, Çox məşhur bir data struct-a kömək olacaq ki, bunu çox rahat bir şəkildə eləyək. Eee Deməli belə, bu məsələni həll etmək üçün biz stack istifadə eləyəcəyik və məsələnin nəticəsi elə alınacaq ki, stackin ən axırında qalan ədəd həmişə bizim cavabımız olacaq. Gəlin görək bunu stack-də necə eləyirik. Çünki Biz hesabladığımız şeyi həmişə yadda saxlamalıyıq ki, sonra onun üstündə yenə əməliyyat aparaq. Gəlin burada bir dənə stack düzəldək, stack. Hə başlayaq şey eləməyə. Burada qaydalarımızı qoymağa. Qaydalarımız nə idi? Ədəd görəndə heç vaxt əş tənəmirdi. Bax fikir verin sizə. Nə vaxt ki əmə əməliyyat görürük, toplama, çıxma, vurma, bölmə və s. onda başlayırıq nəsə bir hesablamı aparmağa. Ona görə belə bir şey eləyəcəyik. Ə bu hər bir Ə, yəni bu stringlərin üzərindən, belə bizə string array kimi verilib input. Yəni bu hər bir stringin üzərindən bir-bir keçəcəyik. Bunların ha, nə vaxt bir ab belə deyək, nə vaxt ki ədədləri görürük, onları stackə push eləyirik. Nə vaxt ki əməliyyat görürük, onda stackdən ən axırıncı 2 dənə şeyi götürüb bu operatorı onlara apply eləyirik. Deməli belə bir şey eləyəcək. Bir gördük birə push eləyirik. 2 i̇ki gördük, 2-ni push eləyirik stackə. 3 Üç gördük, 3-ü push eləyirik stackə. Əməliyyat gördük, deməli nə etməliyik? Stackin topundakı 2 dənə şeyi götürüb o əməliyyatı ona onlara, onlara apply etməliyik və nəticənə də stackə təzədən push eləyəcəyik. Deməli belə Ə indi burada əməliyyat gördük də biz bura ox işarəsi də qoyum belə olsun. Hə. Burada biz ə, toplama işarəsi gördük. Deməli stack-dən üstlənkini pop eləyəcək. Bunları toplayacağıq, 5 eləyəcək və onu təzədən stackə push eləyəcək. Okay. Onda davam eləyirik. 4 Dörd gördük. 4-ü push eləyirik. Ə 5 beş gördük. 5-i push eləyirik. Vurma işarəsi gördük. Vurma işarəsi hansı əməliyyatdır? Ona görə nə edirik? Stackin topundakı 2 dənə ədədə baxırıq, vurmanı onlara apply eləyirik və nəticəni stackə push eləyirik. Deməli, vurma işarəsi stackin içindən 4-də 5 varıqdan axırıncı 4-ü 5-ə vurduq, 20 və davam edirik. Yenə vurma işarəsi gördük. Bunda əməliyyat görəndə nə edirik? Stackin topundan 2 dənə elementi götürüb bu əməliyyatı onlara apply eləyirik. Eh, demə vurma gördükdə nə edirik? 20 ilə 5-i stack-dan pop eləyirik və onları bir-birinə vururuq, çünki vurma işarəsi var burada və onun nəzərdən stackə push eləyirik. Belə. Axırda toplama işarəsi gördük. Stackdakı ən axırıncı 2 dənə elementi götürürük stack-dan, toplamanı onlara apply eləyirik, cavab 101 eləyir. Vsü, so, axırda stringin axırına gəldik, çıxdıq. Belə və stackin topunda qalan bir dənə ədəd nədirsə, bizim nəticəmiz o olacaq. Bu məsələni sadəcə mənə başa düşmək biraz çətindir. Şərtinin yəni bu reverse polish notation nədir və s. yə yəni bu alqoritmi çox sadədir. Bunun kodunu yazsaq, deməli nə edəcəyik? Bir dənə stack Yaradaq özümüz üçün integer stack olmalıdır çünki stackin içində namışa ədədlər saxlayacaq. Axırıncı qalan ədəddə bizim nəticəmiz olacaq. Stack integer deməlisən, stack new stack və sair. Ə e, nəticəmiz nə olacaq? Stack pop. Yəni stackin axırında qalan birinci şey bizim nəticəmiz olacaq. Belə. Pop da eləyə bilərik. Peek də eləyə bilərik yəqin ki. Çox da fərq yoxdur bu hal üçün. Belə. Ə deməli başlayaq bu bizim string arrayimizin hamsını bir-bir üzərindən keçəcək. Yəni bizə lazımdır string diye token T tokens. Hər bir stringin üzərindən keçirik. Burada bizə switch case lazımdır çünki məsələn şərti bizə deyir ki, toplama, çıxma, vurma, bölmə. Yəni bu 4 dənə əməliyyat olacaq. Qalan hamısı nə olacaq? Yə, qalan hamısı ədədlər olacaq ə burdata bizə əslində verilib ki, toplama, çıxma, vurma, bölmə qalan ədədlər də mənfi 200-dən müsbət 200 arasında ola bilər. Belə. Bura bir dənə switch case yazaq deməli. switch token Deməli case toplama olsa bir şey eləyəcək, case çıxma olsa bir şey eləyəcək, case bölmə olsa bir şey eləyəcək, case vurma alsa bir şey eləyəcək. Əks halda nə edirik? Yəni əgər vurma bölmə toplama çıxma deyilsə nə edirik? Onda dedik ki, yəni sadəcə stackə push eləyirik. Yəni ədəd görəndə stackə push eləyirik. Əməliyyat görəndə stackdan pop eləyib onları hesablayır. Belə. Ona görə default case-də yazacağıq ki, deməli stack push stacka push edilir nay tokenin. Sadə token bizdə stringdir, ona görə bunu çevirmək lazımdır integerə. əm token. Belə, toplama tapandan nə edəcək deməli, stackin an topundakı 2 dənə şeyi götürüb stackin an topundakı 2 dənə ədədi götürüb onları toplayacaq. stack push stack.pop də gəl stack.pop. Bunu kopyalasam. Ə gəlin qurmanı edək. Görmə ilə çıxmanda fərqli bir şey edəcək. Belə qurmada vururuq. Bölmədə nə eləyəcək deməli? Bölmədə də dağışar bir şeydir. Sadəcə çıxma işarəsi olanda, çıxma işarəsi olanda ə birinci dən ikincini çıxmalıyıq deyəsən. Bir də nə şərtə baxaq. Arithmetic üntədə ön, şan. Əslində yəni burada olay belədir ki, məsəl üçün ə, 4 5 çıxılsa, 4 5 çıxılsa, onda desən 4-dən 5-i çıxmalıyıq. Belə Yəni əvvəl gələndən sonra gələni çıxmalıyıq. Yəni bölmədə də əvvəl gələndən sonra gələn, əvvəl gələni sonra gələnə bölməliyik. Ona görə bunları yadda saxlamaq lazımdır. A bərabərdir stack.pop int b bərabərdir stack.pop. Burada stackə push eləyirik b/a-nı. Yəni bizə əvvəl gələni bölmək lazımdır sonra gələnə. Burada da ən şey eləyirik, sadəcə burada çıxmadı. Yəni ümid edirəm bir dənə error olmadan işləyər. Çıxmada çıxdıq, bölmədə böldük. Əgər başqa dilinə yazırsam məsəl JavaScript-lə bu bölmənin nəticəsini sonra truncate etmək lazımdır, çünki burada Java-da integer division eləyirik. JavaScript-də bu yenə floating point division olacaq. Ana transkait etmə lazımdı ki, intecral olsun. Dan baxaq. Əzərindən keçsək bir dənə, ə, heç bir əməliyyat görməyəndə həmin tokeni stackə push eləyirik. Hər hansı bir əməliyyat görəndə, məsələn, toplama gördük. Axırıncı 2 dənə tokeni stack-dən götürüb, onları toplayıb, təzədən stackə push eləyirik. Və belə gördük ki, axırda həmişə bizə alınan nəticə stackin ən üstündə qalır, onu da return eləyə səhvəsdir bu test case-ı ran eləsək bu da problem nədir? Allar edətd findin metod. Okay. Belə. Submit. Okay. Bu bütün halları keçir. 95%. Onsuz da bunları başa düşmürəm. Hazır kriteriyalla əsaslanırlar. Ə ümid edirəm ki, bu video sizə kömək oldu və nəsə öyrəndiniz. Ə, hər hansı bir təklifiniz və iradəniz olarsa, kommentlərdə bildirməyi unutmayın. Ə, i̇stəsəniz daşa tuta bilərsiniz, ürəyinizdə nə keçir yaza bilərsiniz. Bu qədər. Təşəkkürlər.